Büdcənin yenidən baxılması neftin qiymətindən asılıdır. Neft və qazın qiymətindən əlavə gəlirlər daxil olacaqsa, büdcəyə yenidən baxıla bilər. Bunu açıqlamasında deputat Vahid Əhmədov deyib. O bildirib ki, bu qiymətlərin necə dəyişəcəyindən asılıdır. Baxaq görək qiymət məsələsində stabillik olacaq ya yox. Əlbəttə, inflyasiya proqnozlaşdırılan 5%-dən yüksək olacaqsa, maaş, pensiya və müavinətlərə yenidən baxılmalıdır. Hazırda isə neftin qiyməti yüksəkdir deyə deputat vurğulayıb, aparılan sosial islahatların mühüm istiqamətini sosial ödənişlərin, o cümlədən pensiya və əmək haqqılarının artırılması təşkil edir. Bu istiqamətdə növbəti addım olaraq cari ilin əvvəlindən bütün pensiyalar ötən il üzrə orta aylıq əmək haqqı artımına uyğun olaraq 11,2% indeksləşdirilməklə artırılıb. Ümumilikdə hər il pensiyalarda, əmək haqqılarında davamlı artım özünü göstərir. Xüsusilə son illərdə 4 sosial islahat paketi icra olmaqla minimum pensiyada 2,5 dəfə, minimum əmək haqqı 2,7 dəfə, orta aylıq pensiya 2,1 dəfə, orta aylıq əmək haqqında 70%-dən çox artım baş verib. Bütün bu rəqəmlər ölkəmizdə sosial ödənişlərin artım dinamikasının davamlı xarakter aldığını göstərir.